Biz bu sənədi imzaladıq, çünki bir neçə min hərbiçi mühasirəyə düşə bilərdi. Xan kəndini qorumaq üçün artıq heç kim yox idi. Bu sözləri Qarabağdan qovulmuş separatçı rejimin başçısı Arayik Artunyan Facebook hesabında canlı yayım zamanı deyib. Bugün satqınları tapmağa çalışan siyasətçilər qoy öz övladlarının, qohumlarının döyüşlərdə iştirakı ilə bağlı məlumatları açıqlasınlar. Selfie çəkərək hər kəsi aldatdılar, güya cəbhədə olduqlarını göstərdilər, ancaq əslində orada deyildilər deyə Arayik Artunyan bildirib. O qeyd edib ki, oktyabrın 3-də çağırış edib yalvarıb ki, cəbhəyə yollanmaq lazımdır. Canlı qüvvə çatmır, lakin tək qalıb. Hadrutdan 1500 erməni hərbiçisi bir neçə kəşfiyyat diversiya qrupunun qarşısından qaçdı. Geri dönməyə və döyüşməyə razı salmağa çalışdım. Satqınlar Qarabağdan qaçan cəbhəyə getməmək üçün Yerevanda gizlənən həmin kişilərdir, deyə Arutyunyan bildirib. O həmçinin keçmiş, o cümlədən Şuşadakı müraciətlərindən hissələri təqdim edib və qeyd edib ki, bunlar satqınları və torpaqları satanlara axtarmamaq üçün edilib. İlk epizod azərbaycanlıların talışı aldığı və Suqovuşana qədər gəlib çıxdı zaman oktyabrın 3-də çəkilib. Onun sözlərinə görə həmin vaxt hərbiçilərin bir hissəsi təşviş içində geri çəkilib və arxa cəbhəni təmin etmək üçün resurslar çatışmayıb. Bəzi qeyri-nizami birləşmələr ön xətt mövqelərini tutmaqdan imtina ediblər. Mən dedim ki, öndə gedəcəyim. Onlar isə imtina etdilər deyə Arayik Artunyan qeyd edib.